Ötən il iyunun 4-də Kəlbəcərin Susuzluq kəndində minaya düşərək şəhid olmuş jurnalist Məhərrəm İbrahimovun 40-cı doğum günü doğma kollektivi Azərtajda qeyd olundu. Agentliyin idarə heyətinin sədri Aslan Aslanov mərasimdə çıxış edərək Məhərrəm İbrahimovun jurnalistik fəaliyyətindən danışdı. Xatirəsinin daim uca tutulduğunu vurğuladı. Qeyd edildi ki, Azərbaycan Prezidenti Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə vətən müharibəsində şanlı qələbənin qazanılmasına yumruq kimi birləşən xalqımızın sağlam düşüncəli hər bir nümayəndəsi öz töhfəsini verib. Azərtajın kollektivi də vətən müharibəsinin ilk günlərindən rəşadətli Azərbaycan ordusunun qəhrəmanlıq salnaməsini, döyüş meydanında əldə etdiyi misilsiz uğurları barədə xəbərləri xalqımıza və dünyaya çatdırmaq üçün gecə-gündüz yorulmadan çalışıb. Cəbhə bölgəsinə ezam olunmuş əməkdaşlar düşmən atəşi altında çoxsaylı çəkilişlər aparıblar. Müharibə başa çatdıqdan sonra azad edilmiş torpaqlarda aylarla çalışan çəkiliş qrupunun üzvləri erməni vandalizminin, viran edilmiş yurd yerlərinin görüntülərini lentə alaraq arxivləşdiriblər. Onlardan biri də xidməti vəzifəsini yerinə yetirərkən şəhid olmuş Məhərrəm İbrahimovdur. Prezident İlham Əliyevin sərəncamı ilə şəhid jurnalist Məhərrəm İbrahimov 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilib. Bakı şəhər icra hakimiyyətinin qərarı ilə Binəqədi rayonunun Məhəmmədəmin Rəsulzadə qəsəbəsindəki sahil boyu küçəsinə Məhərrəm İbrahimovun adı verilib. Azərtajın binasında Məhərrəmin xatirə güşəsi yaradılıb. İşğaldan azad olunan ərazilərdə erməni vandalizmi salnamələşdirən çəkiliş qrupunun üzvlərindən bəhs edən fotostend quraşdırılıb. Şəhid jurnalistin ailə üzvləri də yüksək diqqət və qayğı ilə əhatə olunublar. Agentliyin rəhbərliyi və kollektivi onların problemləri ilə daim maraqlanır, lazımi kömək göstərilir. Azərtajın idarə heyətinin sədrinin mavini şəhid atası Dağbəy İsmayılov Məhərrəmin vətəninə və peşəsinə sadiq jurnalist olduğunu, kollektivin böyük hörmətini qazandığını, xatirəsinin hər zaman uca tutulduğunu vurğulayıb. Anın mərasimində çıxış edən iş yoldaşları, dostları ürək sözlərini dilə gətirib Məhərrəmlə bağlı xatirələrini bölüşüblər. Məhərrəm İbrahimovun həyat yoldaşı Bahar xanım yüksək diqqət və qayğıya görə agentliyin kollektivinə minnətdarlığını bildirib. Şəhid jurnalistin oğlu Uğur, Azərtajın əməkdaşlarının övladları Selcan və Özgür Vətən, Qarabağ, qəhrəmanlıq haqqında şeirlər söyləyiblər. Anın mərasimində Məhərrəmin müxbirlik fəaliyyətindən bəhs edən video çax nümayiş olunub. Sevda Cəfərova, Fərid Bağırov, Cavid Abbasov, Azərtaj.